Paşinyan ne kadar ziddiyetli siyasetçi olsa da açıklamaları zaman itibariyle bir-birini təkzib eləsə de, ama bazen reallıqları deyir, bunu itiraf etmək lazımdır. Ve onun dünən səsləndirdi bu fikirlər kifayət qədər həqiqətə uyğundur. En az o baxımdan ki, onların geri qayıtması için bir neçə şart var. Birincisi onlardan biri odur ki, Ermənistan Azərbaycanın hemen Qarabağda gedən insanların geri qayıtması ilə bağlı yaratdığı dövlət portalını Ermənistan arasında blokluyor. Bəli, fəaliyyət göstərir. Və oraya gedən insanların böyük ölçüdə hemen portaldan xəbəri yoxdur və Azərbaycanın deyək ki, onları geri qayıtması ilə bağlı hazır olduğunu bilmirlər. Yox, hətta xəbəri olsa belə. Yəni sayt portal bloklanıbsa nə üçün müraciət edir? Təbii. İkincisi ondan ibarətdir ki, Ermənistanda hələ də Azərbaycana və ümumiyyətlə türklərə qarşı münasibət olduqca mənfidir və bir düşmənçilik münasibəti var və Ermənistan media resursları başdan başa bütün günü Azərbaycan əleyhinə, Türkiyə əleyhinə təbliğatla məşğuldur ki, bu da oradakı insanlara müəyyən qədər ehtiyatlı davranmağa məcbur edir. Səbəblərdən biri ondan ibarət ki, Qarabağdan hətta onların dediyi rəqəm, həqiqətsə hansı ki bu ciddi şəkildə orada saxtalaşdırma var. Bununla bağlı bizim bir neçə yazılarımız da var ki, orada 40-45 mindən artıq insan yaşamayıb. Yəni bu erməni mənbələrin özünün yazdığı məlumatlar əsasında bunu deyirəm. Ən azı 2021-ci ilin martında Arayik Artımyan özünün mətbuatı açıqlamasında orada yaşayanların sayının 45 min olduğunu demişdi. Və buradan gedən insanların artıq bir iki aya yaxın müddət keçib də 10 mindən artıq həmən insanlar Ermənistanı tərk ediblər. Və bu getdikcə artacaq. Orada qalanlar kimlərdir? Ermənistan vətəndaşları ki, Qarabağa köçmüşdülər, orada onlara müəyyən şərait yaradılmışdı, orada onlar yaşayırdılar və Ermənistan pasportuyla da geri qayıtdılar. Və xatırlayırsınız, bu qaydan, bölgədən gedən insanlara mikrofon uzadılanda onların əksəriyyəti bildirildi ki, onların uşaqları, evləri var Ermənistanda və oraya gedirlər. Və yeri gəlmişkən, cəmisi 1143 nəfər deyəsən, evsiz kimi müvəqqəti düşərgələrdə qalır qalanların. Bəli, bəli. Əvvəldən və yaxud da evlər. Bəli, o rəqəmin özü də çox şeydir. Bəli, bəli, o rəqəm onu açıq şəkildə deyir ki, bəli, Qarabağda yaşayanların mütləq əksəriyyəti Ermənistan vətəndaşları idi, kənardan gətirilən qüvvələrdir və 2013-cü il özlərinin güya qondarma keçidləri əhalinin siyasi almasında belə Qarabağ ərazisində 16.632 nəfər Suriya, Livan, Yaxın Şərqdən və kənardan gələn erməni olduğunu özləri yazırdılar. Bəli. Bu dəqiq rəqəm, bu rəqəm dəqiq onların özlərinin dilindən özlərinin bəli yazdığı rəsmi rəqəmdir bu. 2013-cü ilin səs verməsi, daha doğrusu əhalinin siyasi alması məsələsi. O baxımdan Paşinyan əslində reallıqları deyir və o zaman onların geri qayıtmasını Paşinyan hesab edir ki, Azərbaycan ilə Ermənistan arasında etimad mühiti yarana bilər, sülh müqaviləsi imzalana bilər və digər tərəfdən başqa bir şərt də var axı. Geri qayıdanlara proporsional olaraq Qərbi Azərbaycandan qaçqın düşmüş bizim soydaşlarımızın da müəyyən bir hissəsinin geri dönüş məsələsi də var ki, bu əslində həm Brüsseldə müzakirə olunub 15 iyulda, həm də Moskvada 25 iyulda Xarici İşlər Nazirlərinin görüşündə bu məsələlər müzakirə olunub. Diqqət edirsə, həm o zaman Charles Michel'in görüşdən sonraki verdiyi açıqlamada, həm də Lavrov'un görüşdən sonraki mətbuat açıqlamasında demək, hər iki ölkədə milli azıqların, nə bilim, etnik qrupların hüquqları, təminat təhlükəsizliklə bağlı təminatların beynəlxalq hüquqa, dövlətlərin, nə bilim, suveren hüquqlarına və konstitusiyasına uyğun təmin olmasına bağlı ifadə keçirdi. Demək ki, və erməni mətbuatı da xatırlayırsınız, o vaxt yazırdı ki, bəli, danışıqlarda Qərbi Azərbaycandan deportasiya olunmuş insanların təxminən 100 min nəfərinin, başqa bir Məmməd 60 min yazırdı. Geri qayıtması ilə bağlı danışıqlar gedir. Ki bu bunun da qəbul olmaz olduğunu söyləyirdilər. Yəni Paşinyan bunları bildiyi üçün o fikri səsləndirir. Təbii ki, Qərb və digərlərin yanaşması başqadır. Onlar hesab edirdilər ki, bəli, Qarabağda o yuvanı saxlamaqla, orada 40-50 min erməni sakinin qalmaqla Azərbaycana bir formada bunun üzərindən təzyiq etmək lazım. Bir ocaq kimi qalır daim olaraq. Bunu hiç gizlətmirlər. Rusiya da bunu istəyirdi. Rusiya da istəyirdi ki, orada həmən şəxslər qalsınlar, o sakinlər. Və Rusiya onların təminatçısı olsun və tərəflərə müəyyən qədər. Əlbəttə, o məsələ beynəlxalq qüvvələrin hamısının ortaq marağı idi. Vasitəsini istifadə eləsin.
Ve tabii ki ondan sonraki 19-20 sentyabrdan sonra vəziyyət değişti. Tabii ki Rusiyanın davranışı hemen dövrdən sonra diğerlerine daha konstruktiv görünmeye başladı. Yani biz bunu ben ne kadar Rusiyanın siyasetinden barışmadığım məqamlar olsa da yani bu meselelerde biz qeyd etmeyi en azından belə deyək, o dövrdə kütləvi geri dönüşün karşısında bir tormozlayıcı bir amil kimi elinde ciddi təsir imkanları vardı ama etmedi. Yani bunu elbette ki Rusya tarafı hatırlayırsa Xocalı aeroportunda Rusiyanın oradaki komandan da geldi, əhaliyə müraciət elədi, onların təhlükəsizliyin təmin olunacağını bildirdi. Yani biz bunu da qeyd etməli və təbii ki onun ardınca da Azərbaycan prezidenti 21 sentyabrda xalqa müraciətdə onlara müraciət etdi, burada qalmalarını istədi və onlara daha yaxşı həyat gözlədiyini bildirdi. Ama biz Amerika Senatında keçirilən dinləmələrə baxdığımızda O'Brien ne deyir? Konkret olarak deyir ki, ora əhalini biz Kosova variantla qaytarmalıyıq, güclə qaytarmalıyıq, beynəlxalq mexanizmlər adı altında hansısa güya bilmirəm nə mexanizmi yaradacaq və BMT'den qərar alırlar. Və burada da Amerikan, nə bilim, deyək ki, Fransız hansısa bir yığılma bir beynəlxalq qüvvələrlə burada otururlar və bunun üzərindən Azərbaycana təzyiq edirlər və Ermənistanı təsir altında saxlayırlar. Elbette ki, onların niyyətləri başqadır. Paşinyan reallıqları yaşadığından və bəzən də necə deyirlər, dili dönmədiyi üçün həqiqətləri dediğinden Paşinyan dönən dediği əslində reallıqlardır. Biz bunu üzrə də qəbul etməliyik.